Salyan rayonunda yaşayan İlməddin Axundov birinci qrup əlildir. Vətəndaş qeyd edir ki, yaşadığı ev bərbad vəziyyətə gəlib. İllərdir ki, Salyan İcra Hakimiyyətinə, eləcə də Fövqəladə Hallar Nazirliyinə müraciət etsə də şikayətinə baxılmayıb. Deyir ki, yaşadığı ev qəzalı vəziyyətdədir və hər an uçma təhlükəsi ilə qarşı-qarşıyadır. Təfərrüatlar video reportajda. Mən Axundov Elmettin birinci qrup əlil. Şikayətim yaşadığım ev haqqındadır. Yaşadığım ev çox bərbad vəziyyətdədir. Yəni dövlət köməkliyi göstərmir. Müraciətim çox olub hər bir dövlətə, istəyir prezidentin özünə, istəyir fövqəladə hallara. Yəni müraciətim olub. Müraciətim əsasında yəni ki köməkliyi göstərilməyib də rayon icra hakimiyyətinin müavini Etibar müəllim mən axırda səhv çıxartdı. Necə səhv çıxartdı ki, evin bərbad olmağının səbəbkarı mən özüməm ki, evə baxılmayıb, necə deyim ki, dağıldıqca yəni ki, bərpa olunmayıb. Necə yəni mən 200-300 manat, 350 manat pensiya alıram mən. Yəni mən bu evə necə baxım? Bilmirəm kommunalımı ödəyim yoxsa necə deyim davamı, dərvamı, yəni şey evə produktmu, hansını edim? Bir sözlə yəni ki, vəd verirlər, baxmayan da var, bilməm necə edim də, yəni ki, çıxış yolum yoxdur. Bununla bağlı ümumiyyətlə haralara müraciət etmişsin deyənə qədər? Deyənə qədər, dedim də, fövqəladə hallar, birinci xanıma, prezident aparatına, Milli Məclisə, sonra, ombudsmana bir də. Sonda hamısı deyirsiniz ki, icra hakimiyyətində? Bəli, bəli, bəli. İcra hakimiyyəti üstünə yollayır. İcra hakimiyyəti də ki, deyir ki, bizim büdcəmizdə imkan yoxdur. Baxın, deyirsiniz evin fiziki cəhətdən ücü artıq köhnəlib. Hə, ücü gedib də, öz işinə gedib. Yağışda damcıların altına qab yığılır. Plus, möhkəm külək əsəndə şifir düşür qonşunun əyətinə. Yəni ki, bu şirdiləsi deyil də, yəni ki, olacağıdır bu. Ki, sonra necə deyim, istəyir yataq otağı, istəyir necə deyim, oturaq otağında hər bir yerə damır. Evin böyründə bərbad vəziyyətdə, özü gözündən də görəcəksiniz ki, necədir. Ümumi nə qədər vəsait lazımdır ki, sizin bu ev biz bir arada normal yaşamaq üçün şəraitdə olsun? Tam belə yəni ki, necə deyim, o işlər bağlı anlayışım yoxdur, amma belə necə deyim, təxmini paçdı belə deyək də, 40 min, 50 min belə, normalda. 50 min manat civarında pul lazımdır. Bəli. Yenidən tikilmək. Bəli, bəli, bəli. Yəni, bunun bərpasına heç mümkün yoxdur da. Ucə divarı gedib, ondan sonra necə edim, üstü gedib. Çox, 30 ilin evidir. 30 ilin evidir. Yaşı, bir sualım da var. Buyur. Siz, bax, bizim televiziya vasitəsilə hansı qurumlara müraciət eləmək istəyirsiniz ki, sizin məsələrinizə məyə qədər baxsın? Hansı quruma deyən ki, bu ev hal-hazırda göz qabağındadır və bu ev fövqəladə vəziyyətdədir. Buna fövqəladə baxmalıdır, fövqəladə köməkliyi etməlidir. Niyə görə? Çünki bu, necə deyimsə, qanunda belə bir şey var ki, bərbad evlərinin vəziyyətinin fövqəladə köməkliyi etməlidir. Fövqəladə də köməkliyi etmir. Fövqəladə də müraciət etmişəm, köməkliyi etmir. Yaxşı, birinci qrup əlisiniz. Bəli. Və dövlət tərəfindən də birinci qrup əlilər üçün müəyyən qədər şəraitlər yaradılır. Bu Salyanda heç bu sosial evlərin tikilməsi sizin üçün belə deyək, ev növbəsinə alınması, bunlar hansı durumdadır? Bəs belə deyim də sizə, ev növbəsinə mən istəmirəm, açıq deyim. Çünki çox ev növbəsinə duranlar var və ev növbəsində çoxlarına deyilib ki, məsələn, olunacaq, olunacaq, amma olunmayıb. 30 il gözləyən var, 10 il gözləyən var, 5 il gözləyən var, mən də onların biri. Yalan verdilərdir. Bəli, bəli. Heç ümumiyyətlə Salyanda elə bir sosial ev tikilib, yəni əlillər üçün verilər. Yox, əlillər üçün, Qarabağ qaziləri üçün bəli tikilib, çoxdanla tikilib də, yəni ki, bu yeni inşa olunmayıb. Yeni layihə yox. Yox. İstər, ümumiyyətlə istərsənmi ki, yəni elə bir, belə deyək də, kompleks olan bir yerdə ev yaşayasan, yəni harbisən fiziki imkanların? Demirəm, super yaşayam. Demirəm, villada yaşayayım. Normal yaşayayım, başıma dammasın, belə pis çıxmasın. Qardaşım Subay, özü də xəstədir, Bakıda işləyir də, yəni ki, dönərçidir, necə dönərçi, çatdırılmada işləyir, hə? Yəni, bir maçıma pul qazanır, dönərdə işləyir. Plus subaydı, yaşı keçib, hə?
Ha, yani bu evi belə necə deyim sən, gəlin gətirmək mümkündür. Tam səmimi də, yani ki, gəlin gətirmək mümkündür ki, hə? Yani mən istəyirəm ki, ən azından haradasa, necə deyim sənə, normal yaşayış olsun, qardaşım da seçim öz yanıma, elə normal yaşayayım da, o da mənə güc versin, kömək olsun, bildin necə? Mən yani arxa dayağımdır da, başa düşdün, ata itirmişəm, bir də arxa dayağım odur, bir də valideynimdir, vəssalam. Hə, başa düşdüm. Bir dənə əlaqə nömrəsi ver də bizə. 051-633-5732. Qeyd edək ki, məsələ ilə bağlı Salyan rayon icra hakimiyyətinə müraciət etdik. Onlar da öz növbəsində məsələdən xəbərdar olduqlarını, ancaq ev tikintisi və ya yeni bina tikmək üçün icra hakimiyyətinin balansında vəsait olmadığından hər hansı bir köməkliyin göstərilməsi xaricində olduqlarını qeyd etdilər.